Birindən iştirak keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələrinin qondarma Dağlıq Qarabağ Respublikasının hərbi birləşmələri arasında baş vermiş hərbi münaqişədir. Aprel döyüşləri Dağlıq Qarabağda 1994-cü ildə atəşkəs haqqında saziş imzalandıqdan bəri ən şiddətli döyüşlər idi. Döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnmiş Tərtər rayonunun Palış kəndi ətrafındakı yüksəklikdə Cəlbəli rayonunun Yayatəpəy yüksəkliyi və Cotuq Mərcanlı Göranboy rayonunun Gülistan kəndi, Tərtər rayonunun Qazaqlar kəndi və Tərtər rayonunun Suqarışan kəndi istiqamətində yollar düşməndən azad edilmişdir.